Bir nəfərdə quş qripi aşkarlandı. Tədqiqatçıların fikrincə virus son vaxtlar inəklərdə aşkar edilən xəstəliklərdən keçib. Abşın TH ştatının səhiyyə xidmətləri departamentindən verilən məlumata görə, xəstə quş qripinə yoluxduğu güman edilən inəklərlə təmasda olduqdan sonra pisləşib. Bu, Abşda qeydə alınan ikinci quş qripi hadisəsidir. Quş qripi virusları nadir hallarda insandan insana ötürülür. Buna görə də ümumi ictimaiyyət üçün riskin aşağı olduğu güman edilir. Lakin bu virusa yoluxmuş insanlar quş qripindən əziyyət çəkən heyvanlarla sıx təmasda olduqda yoluxma riski daha yüksəkdir. Həkimlər texas və kanza çətinliklərində inəklərdə quş qripi aşkarlandığını açıqlayıb. Açıqlamada insanlara yoluxma riskinin az olduğu, virusa yoluxmuş inəklərin karantinə alınaraq 2-3 həftə ərzində sağalacağı bildirilib.